bunlar bir neçə güya adam olub. O ilk iki nəfəri tutdurub türmədə bu ortaqlarının. İndi bu artıq kimə ev veribsə, onu atır o adamın üstünə. Yeni Yasamal MTK-dan qızının adına ev aldığını deyən Soltanov Yaqub pul ödəyərək aldığı evə sahib çıxa bilmədiyini deyir. Kanal 10-ca məlumat verən şikayətçinin sözlərinə görə o evi 2008-ci ildə 53.352 manata alıb. MTK rəhbəri şikayətçinin sənədlərini qanunsuz hesab edərək bu işdə saxtakarlıq etmiş MTK əməkdaşlarının həbs olunduğunu deyir. Mən qardaş bu binadan 2008-ci ildə ev almışam qızımın adına. Neçəyə almışsınız? 53.352 manata. Aha. Pulun hamısını ödəmişəm. Pulum 2008-ci, 2009-cu ildə mənə sənəd veriblər ki, maliyyə arayışı. Heç bir borcun zadın yoxdur. İndi burada məsələ nədir, qardaş? Bunlar, bu Alışanov, Alışov kim, deməli, böyük adamdır, beləncinə çıxır. O türməyə, bunlar bir neçə güya adam olub. O iki nəfəri tutdurub türmədə bu ortaqlarının. İndi bu artıq kimə ev veribsə, onu atır o adamın üstünə. Güya yəni ki, bu axı bu çöldədir, bunun əli qolu uzundur. Bunun ətrafı kimdir, yəqin ki, hamı bilir. Bəs yaxşı, bu fağır insanlar nə qarsın, neynəsin? Biz qanımızı, canımızı tövmüşük, mal şeyləmişik, evinizi satmışıq, ev almışıq. İndi ailə qalıb çöllərdə, belə şey olar. Bu, sizə nə deyirlər? Məlumsə nə deyirlər? Yəni bizə deyirlər ki, güya mən bax burada Alışovun qolu. Görürsüz Alışovun qolu. Müqavilə sahibi, binanın birinci bəli, tikanadan MTK-nın sədri. Mənə deyir ki, bu günlərim sənə evi Maqsud verib. Maqsud mən tanımıram Maqsudu, qardaş. Maqsud yəni demək istəyir ki, türmədədir. Sən gedə ev türmədən nə cür alacaqsan? Tutulub da tutduran da yəqin ki, şeydir. Alışov özüdür. Bu məsələni eləmək üçün. Ondan sonra bu insanların, şikayət edən insanların bütün problemini atırlar onun üstünə. Bəs biz dərdimizi prezidentimizə çatdırın, xahiş edirəm. Televiziya vasitəsilə, nə bilim, hansı vasitə ilə ki, qoy bizim hüquqlarımız bərpa olunsun. Kanal 13 məsələ ilə bağlı qarşı tərəfin mövqeyini də işıqlandırmağa hazırdır.